Верлішин спонсорлары. Русский вкус. Аф яшайыш комплексы. Кызыл куйу лимонадлары. Либро тойуклары. Bu da bizim doğma Bakımızdan 240 kilometr aralıda yerleşen, gözəl təbiəti və isti suyu ilə məşhur olan Masallı. Hər zaman daşdan pul çıxaran iki xal oğlu Şəmi və Şöşü bu dəfə videodan pul çıxaracaqlar. Özü də Axsaqqalın videosundan. Bu yaşda soyunmaqdan kart oynayırlar. Bunun canında bilirsən nələr var imiş, bu axsaqqal kişinin. Vay, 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 vay. Nəysə, mən baxa bilmirəm. İndi ola bilsin bu videonun davamı da var. Bizə indi o gəlib çatmayıb. O özünüz bilərsiniz, öz işinizdir. Yəni bizə aidiyyət yoxdur. Bizə əsas bu videodur. Bu video gəldi bizə çatdı. İndi biz bunu axsaqqala nəfər təqdim eləyəcəyik. Ola bilsin bəlkə ad günündə sürpriz elədik buna. Ola bilsin indi nəvələrinə göstərdik. Olsa bizim öz işimizdir. Buna görə də mən istəyirəm bax bu videoya görə sizə minnətdarlıq bildirim. Nə bilim, qəşəng bir mahnı da oxuya bilərəm mən sizin üçün. Ondan sonra şöşüb evinizə bazarlıq da eləyə bilər. Kartoş qaşıdır, pomidorudur, xiyarıdır, badımcan, un, peso, qənd, makaron. Nə lazımdır bazarlıq şöşüb. Yo, yo, sizə danışırsınız, mənə 50 min verməlisiniz. 50 min, 50 min nədir, hə? Bu 50 min... 50 minə zaman kötə qreb alır. Hə, bu, Ayxanım, bu 50 minlik video deyir, axı. Hə, biz 50 minə bilirsiniz nə tər videolar ortalığa çıxartmışıq. Nə bilim, o Elariznən A günün videosudur. Ondan sonra bu Günay İbrahimin konsertdə bu yufka söhbəti var idi. O video Rəqsanənin bu polislərdən cırmaqlaşan videosunu biz... Hamısını biz qoymuşuq, hamısına çerez biz gəlir keçib. O 50 minlik, 30 minlik, 20 minlik videolardır. İndi bu həmin o şeyə dəymir axı, 50 minə dəymir. Şöşü, indi 50 min olmasın, olsun 100 manatdan zatdan bir xanımı yola sal, çıxın geçsin. Sən də rahat olma, sən xanımı yola sal. Manat ver də, heç olmasa da. Xanım, çox sağ olun hər şeyə görə, minnətdarıq. Onu eşdirsən mi? Ay şöşü, bunu bluetoothdan atırsan özünə, o xanımdan da videonu silirsən. Yaxşı, davay, davay qadına, davay. Axsaqqal, nə var, nə yox? Bəh, bəh, bəh. Sənə bir sürprizimiz var ki, bir sürprizimiz var ki. Boy, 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 boy. Qırğın. Gəlirik, gəlirik. Narahat olma. Masallı olmur, istəyir, lab Los Angeles olsun, onu da gəlir. Mən bunun əlindən nə qayırım, mən bunun əlindən hara gedim, neyniyim, mən bilmirəm, bu insan... Nə olur, baxın, nə olur, ay Şəmi, nə olur? Şöşü, yoldan gedə-gedə iqra oynamazlar, sıxmısan 120-ni, qoymısan üstünə iqra oynuyorsan, yığışdır onu, bax bir gün gedib girəsən. Hədi xəstəlikdir, nə qayırım, Adnan Klasikdə ferma yoxdur. Onu oynayıram da uşaqlıqdan, kətdə də bu fermada inək qoyundan, burada da nə qarım indi? Sənin tayların gedib düzəməli bir ferma açırlar, pul qazanırlar, inək saxlayırlar, mal qara saxlayırlar, buna bax, bu... Yol boymaz kimi xarab eləmişsən, 6 dənə inək alırdım, əlimdən çıxdı yer. Şöşür, keçən dəfə bax, mən də iqra oynaya-oynaya az qala gedib girirdim avtobusun altına, olmaz ya? Sən də orada oynuyorsan? Hədi, olur da arada. Yüngül varə oynayırıq bizə. Neçə dənə inək oyunu var? Hədi, yaxşı dənə elə sual vermə, təzə oynayıram mən, təzə girişmişəm o oyuna, 60 dənə hinduşkan var, 10 sotda yonca əkirəm. Halaldı sənə, halaldı sənə. Gən görüm hələ bu fəlakət, fəlakət. Bunun antenasını itirdim ya. Yığ, yığ ona. Masallı da ayaqda ilə gəlib çatmışıq. Alo. Nə əla, nə... Ay fəlakət, mən əmin Şəmidir. Girmişik, Masallıdayıq. Avar eləməmişik, Masallıya girmişik. Vurmamışıq maşını, yəni ki, içəri girmişik, biz Masallıya girmişik, içərdək. Masallı yatsına girmişik, da buradayıq. İçəri basmayıblar, bizi. Masallıya girmişik, rayonun içinə girmişik, tupoy. Bu cüc dedi, polis edəcək.
Bunun tıp başı xarabdır. Sənə deyən lazımdır ki, ona niyə zəng edirsən sən? Dur, yavaş-yavaş tərpənək gedək, özə. Yaxşı yadıma düşdü. Bu nədir? Bu nə şit-şit şeylərdir? Bu Vasif Məhərrəmlinin kostyumlarını oxuyur. Giz-giz nədir bu? Bu bilistiyaşçı, nə olub bəyəm? Nə bilistiyaşçı, şoşu sən? Nə danışdın? Bu o gün Fashion TV yoxdur. Hə, bu Fashion TV. Fashion TV. Orada göstərdilər bu ilin ən gözəl rəngləri bunlardır. Gedib bir-bir aeroportdan özüm seçim. Şoşu sən qıcısan. Bu rənginə bax, uyğunsuzluq var yoxsa yoxdur? Mən nəyəm? Qıcısan. Qıcı da var sənə, özün 30 ildir bir dənə Sportivnidən çıxmır, mən qıcı deyib, buna bax. Sən resepsiyonda işləməyin də var idi o da. Şirin, nə şirin deyirsən? Şirin, mənə bax. Mənə bax, yox, ey qulaq as. Aqsaqqal ana, aqsaqqala deməm. Şəmi ilə şöş gəlib, balaca sürprizimiz var. Yanda, eşitdim, aqsaqqalın sizdə videosu var. Sən oradan bilirsən. Allah, oyan, şıltalıq edir. Bura da çatır, çatır, çatır. Şəmi, eləməyin. Bu ölsün, eləməyin. Niyə? Yazıqdır, qoca kişidir, indi qozalım da deyir, kim qozalıb? Uşaq ağında olur. Pis nəfsi var. Ayaqsız ora bura ha, maşınla gəlirsiz, gəlirsiz, avariya. Başınıza min də iş gələr. Gizli şeylər danışma, avariya nədir? Bu şey var ya, tarahanə qurban. Musa Musayevlə qırğınlar düşdü axı. Öz haqsaqlar olub, aqsaqqalla. Qarğış edib aqsaqqal, deyil, qırırlar birdən. Bundan çox, eləməyin, eləməyin, eləməyin. Ala, sən bizi yolundan çıxartma, sən de görüm aqsaqqal haradadır. Aqsaqqal hər gün saat 2-dən 3-ə kimi, 4-dən 5-ə kimi. Bunun supası, salarisinin imkanı çiftdən verilsin. Çıxardan, zoxdan, basan, zoxdan, söhbətlər, ha. İndi bu dəqiqə o dincəlir. Pulu var ki, elətdirir. Dincəlir, bağı var, özün meşə ağaqlı. Uzatma, sən bizə də görüm, aqsaqqal harada dincəlir? Aqsaqqal sabılcaq. Şirin, bura bax, mən səni indi masaj eləyəcəm, de görüm, aqsaqqal haradadır, tez elə. Aqsaqqal dincəlir də. Harada dincəlir? Çaydan masaj işlər gəlir, masaj elətdirir. Harada elətdirir? Bir dəqiqə, aqsaqqala denək ki, biz onu döymürük, söymürük. Biz gəlmişik ki, halal pulumuzu qazanaq. İndi o videonu göstərək, ondan sonra bir 50-dən, 30-dan, 40-dan nə verəcəksə, onu qoyaq cibimizin videosu ilə. Onun xeyrinə gəlmişik. Oğlumuz olsun, budur da dərdiniz. Harada bunu masaj edirlər, yerli denən gedək də. Sabah gələrsiz. Bugün. Sabah, mən sənin indi bu saat əncə bəzəcəm. Yoxdur da, yoxdur da. Niyə məni gecəmirsiniz, yoxdur. Bugün. Deyirəm, yoxdur da, mən gecəm sənin üçün. Bax, bax. Fındıqdan ye. Fındıq vermə buna, yenə başlayacaq. Yavaş, yavaş elə, yavaş elə. Fındırdım, fındırdım. Qol qanadımı. Aqsaqqal. Baxdın videoya? Gördüm. İndi bizə 100-dən, 150 mindən şirinliyimizi ver. Pul səhbət, sən bəsdir, sən da... Get, çox sağ ol. Get. Biraz da, Siz məni bu video ilə qorxutmaq istəyirsiniz? Şantaj eləməyə gəlmişsiniz mi? Nə şantaj? Nə istəyirsiniz eləyin. O yüzdən qorxub eləmdir. Orada birincisi, o qız özüdür. Amma mən qrafika ilə quraşdıra bilməyəm. O mən deyil. Aqsaqqa, sən özünü mənə tanıdırsan. O videoda görmədin, Maykanın qırağından belə doğuşan yoxdur, Playboy-dakı doğuşan. Həmin doğuşan tatuirovkası səndə də var. Buna gəlirsən, hə? Bu de, doğuşan çəkdir. O doğuşan da fotoşopdur, yalandan ora çəkmişsiz, deyək ki, mənəm. O mən də öyləm. Aqsaqqa, biz qıraq adamlar deyək, biz sənin yanıma gəlmişik ki, bu video çıxsa, sən bilirsən, eldə, aləmdə biyavır olacaqsan. Sənə lazımdır bu, hə? Maşinliklər, gəlmişsiniz o videonu mənim boynuma qoymaq istəyirsiniz. O boyda Maria, Moskvadan durdu, əli uşaqla gəldi ki, bu uşaq sənin uşağındır, boynuma qoyanmadı. Dedim, qardaşımındır. Bax, indi də evlidirlər, xoşbaxt hələ yaşayırlar.
Bu videonu benim boynuma koymak istiyorsunuz. Heç vaxt. Heç vaxt. Axlaq qal, sən boynuna koymak istemiyorum. Prosto demek istedik ki, belə pis çıxmasın. Yani bu video bizde var, telefonda var. Şimdi onu nəzər eləyəyik. 100'dən mi, 150 minlən mi, nə bilim. Nə varımdır, nə yığmırsan indiyən kimi. 150 min nədə? Mən o videoya seç, 150 qəpik də verməyəcəm. Get, hara istəyirsən yay, hara istəyirsən qoy. Sən YouTube'a qoy, sən evdə otur, özün dala qabağı ilə bax. Sən axsaq qal. Sənin sifətin padoşdur ki, sən utanmırsan xalqın içində biabır olmaqdan. Sən cəhənnəmə, sənin yaxınların şəmi ilə şöşü biabır olacaq. Onu YouTube'a qoysan. Yalandan özünü şey yapam. Şəmi, eşdirsən, bu ki bizdən belə tərs deyə deyir, axsaq qal. Sən bildiyini bil, mən də bildiyini. Diyandana nə olub? Kırır bəhsimə, gəlir mənim burada şansa gelir. Şansa gelir. Bir özünü diyam, bir yaxşı sakit dur. İştirilən olur. Sənə bax, axırını dəfə deyirik. Xoşluqla dedik, başa düşmədən. Saldın o aqsaqqallığına. Ona görə də bax, axırını dəfə deyirik. Aqsaqqal, sən bizi görün, baxım eləməsən, o video bütün internetdə, şöşədə jurnalistlərlə danışır, bütün saytlarda vızır veririk, patladır. YouTube, Facebook, Adnoklassniki, Instagram. Rasisti neyin yeyək, aqsaqqalı pulat? Heç də görmədək. Pul atmırıq, biz halal pulumuzu qazanırıq. Elə halal pul olur, gəlin, bax, sənə yapsınlar, sənə videon var, sənə pul vermən, verin. Fak çıxır, fak sənə videon var. Yax, gələm. Bir dənə deyən, bir dənə deyən. Sən bu. Mənəm. Sən indi bizə pul vermirsən bu. Nəsində də olsa. Yax, dur, Şəmi, dur. Dur. Sən ol məndən. Aqsaqqal. Sən bax, internetdə görəndə demə, sonra demədim. Yaxşı, cəhənnəm ol. Mən bunu belə bilməzdim, Şamil. Bu axsaq qalağını çıxardı, əməlli başda kişi. Əndi ona göstərərəm. Bunun başı çatmır, Mən bu gecə ona göstərərəm, o da bilsin ki, Şamil... Buna bax, Nə olur? Sənə nə olur, Bilcəm bir söhbət edir, haqqı verir. Söhbət zadə eləməyəcəm. Ged o aqsaqqala denən ki, Şəmid dedi, axşam girsin internetə baxsın. Aqsaqqal kaput, söh, yoxdur. Siz onu tanımırsınız. Sən aqsaqqala tanımırsan, şöşi. Durursan üzmə. Sən bilirsən ki, onun dilindədir hər şey. Bunun ürəyində heç şey yoxdur. Bu iş dövdür bundan qabaq. Neyinə düz? Dənizdə yazıq çimirdi ya. O pulafkidə şəkil çəkdir. Çünki pulafçı, güllü pulafçı. Dünüzdə yayacam, onu bir abirəyəcəm. 3000 gətirdi, verdi. Bu yaxınlarda. Otaqda həkim iynə vurdu ona. Şalvarını çəkmiş aşağı. 4000 qətli verdi. O şey dedi gəldi. Gözlüyün, bir diyan da. Nə gözlüyün? Nə verir? Buna verir. Göndərim də, ana göndərim. Şirin, qal. Yox. Üzübə baxmaram, Şəmi. Köşü. Şirin. Hədi, yaxşı dönə bu. Sən kim çıxsın? Götür. Köşü. Götürdü də, özü götürdü. Bir dəqiqə deyəm görmə. Aqsaqqal yolu. Nə qədər? Sayma. Sən sayırsan. Bu nə də? 300 dollar nə də? Biz dilənsiz adıq, aqsaqqala get denən ki, apar bu aqsaqqal o diskotekada oynayan qızlara 1000 dollar salır, gətirir bizə 300 dollar. Bu nə də? Bunu götür, bunu götür. Aqsaqqala ver denən ki, getsin bir banka qatığı alsın, başına tutsun. Biləndi ya, qatığı özümüz alarıq. Get aqsaqqala denən ki, ağırlı olsun. O, Şən müəllim YouTube-a qoysa... İndi mən o aqsaqqalın başına oyum, açım, səndə bax. Axşam denən ki ona, bilsin, YouTube-da poisk versin. Aqsaqqal qızlarla mazaqlaşır, 2014 hıdı. Get denən, get denən aqsaqqala. Futbol oynuyorsan, ay yazık! Aqsaqqalın sağ futbol oynayan vaxtındır. Biyabır olmuşsan, biyabır olmuşsan! Niye? Sana ne bileyim? Almadı, pulu almadı. Almadı. Niye? O verdiğin 30 bin yoktu. Ha. Göz balayla bastım Şəmlin cimlə. Deyim, mənə nəsi yaxşıdır? Gəlir. Bir dələ 50 mindir gəlməlidir. Gəlir, qələt edir. O məndən 50 min nədə, 10 min nəsi olsun, hələ mən 30 min pul verdim ona. 50 min. Ayaq saqqa. 50 mini üst-üstə görməyib heç baxışı. Ayaq saqqa, sənin pulun yoxdur. Alam, 1000 dənə obyektim var, 3 dənə orada, 5 dənə burada, Dubai'da obyektlərin. Bir biyabır olmadan, biyabırçını! Mən gedim, adam tutturum, nə bilim, orada işi görüm, burada bu işi görüm, halal pulumla, pul qazanım, zəhmətlə, gedim o pullarımı verim, şomudur, şəmidir, nədir ona? Heç vaxt elə şey görməyəcək, heç vaxt. O 30 mini də gerə alacam onunla, mən çox saf elədim. O şartıqlı qızı da sən elədin, sən mənə daladın, sənə görə oldu. Alam, mənim nə günahım var, gözü sahib kiri gəlirəm. Görürəm yolun qırağında bir dənə şort ikdi qız, sigara çəkib yolun qırağında yanıq. Mən nə bilim o belədi, mən nə bilim o qız işverəndi, mən nə bilim, hə? Həndə sahib kirə normal qız sigara çəkir ki sənə, başın qaraqdır sənin. Vermirsən ki, bir yabır sən olduysan, sən, ola mən getdim, ola özüm gəlsən. Qabat mənə. Gör neçə gündür ki görmürəm səni, nə var nə yox nə tərsən arxalıqlı, nə var
Əjdər, hey! Əjdər! Əjdər deyir, o gedib İranda oxuyubdu, adını dəyişib eləyib İbn Əl Əl nəbilim nəsə belə şeydir. Hə, Əjdər İbn Əl Əl Fiş Fiş Quş. Yox, quş deyil. Nə bilim, zıntıra adı, mən nə bilim. O Əjdər! Bu nədir? Buraya gəlir. Bay! Nə var, nə yox? Salam mələküm. Oradan da girir. Oradan? Gəl, gəl, bay, bay, salam bay, bay. Eləküm. Eşk olsun qardaş, nə var, nə yox? Salam mələküm. Aya, aqsaqqalın belə qardaşı da var. Maşallah, maşallah, maşallah. Maşallah. Mən inana bilmirəm ki, o cür insanın, o cür maşenik bir adamın bu cür nurlu. Bilirsən ki, bu insan adamdır. Oxunmuş xadimləri oxşur, yəni məlum başqa. Sən geyimindən də bilinir ki, sən düz yoldasan, ona görə sözün düzü. Yəni, mənim bura gəlişimin səbəbi şöşüdür, çünki o gəl. Mən gəlmək istəmirdim, çünki mən özümə sığışdıra bilmirəm ki, mən gəlim burada, bax, bu söhbət edeyim. Para otuna gəlmişim. Bir yavırçılıq da ki. İnandırım səni, sənin o böyük qardaşın aqsaqqal var, ha. Onun elədiyi hərəkət elə bir hərəkətdir ki, bütün nəsil əzabət, biyabət, biyabır olacaq ki, biyabır. Şöşü göstər, göstər. Elə deyirik, inanırsan. Baxa bilmirəm. Bax, biz bunu sənə göstərmək istəmirdik. Prosta yaxın bilib, yəni bilirik ki, bu nəsildə bir dənə oxunmuş adam sənsən. Desən, sən o aqsaqqala deyəsən ki, belə şeylər eləmə. Göstər, göstər, sən o aqsaqqala deyəsən ki, belə şeylər eləmə. Göstər, göstər, sən o aqsaqqala deyəsən ki, belə şeylər eləmə. Özündən 45 yaş balaca qızlarla buna bax, elə bir rəqsən. Bir yabırçılıq, bağışla da sənə göstərim. Yo, yo, yəni bax, o video birdən çıxdı internetə, yayıldı. Deməyəcəklər ki, ay Əjdər İbn Ələbəşində fərsəmin. Deməyəcəklər ki, sənin qardaşın gör nə işlərlə məşğuldur. Hansı dilə qulluq edir, bu haranın, nə bilim, adamın dili də gəlmir, olaraq şey desin, xanım desin. Bax, səhərsi günü, sənin o yolda bir adam görüb deməyəcək ki, ay sənin qardaşın bu aqsaqqal, o ahıl yaşında o cür hərəkətlər eləyib, o cür qızlarla oyunlardan çıxıb, internetdə, şeydə, YouTube-da videosu çıxıb, ha? Ay Əjdər İbn Ələhəbdin bir şey, pus. Gəlmişsiniz, oradan biri onu demək üçün gəlmişsiniz. Ömrünün axırlarda gününü keçirsin də, cavanlığını eləsin də. Büyük var, sabah yox diyor. Nə danışsın, nəsə? Gününü keçirsin də. Sənin boğva daş atır, sənin boğva daş atır. İmkan ver yaşasın də. Bayaq da vıdı vıdı deyirsiniz, imkan vermirsiniz, nəsə ağzımı açın qalışa. Ondan da betərdir. Sizlər elə nəsil insan. Bizim bizim qanımızda lənət bilər. Həmişə deyib gülmək, şənləməyi xoşlayırıq. Qızlarla aramızda videolar çəkmək eləmə. Bizim qanımızda lənət elə gəl internetə at mənim vaxtına görə mənim nələr var. Get qanını təmizlətdir, qanını yu. Nə danışır? Sən axı həllələ bu məsələ bu bir də bu başqa rəftdə bu. Yer gedə, yer gedə içində məşğul. Bunu bir dəfə sonra oradan bura durub gəl gülməsin nə danışır. Bunun adına bax. Gəl şöyə gəl. İbn Əl bir xələ. Yox bir dəfə fındıq. Çatdırmaq lazımdır. Bax, bu seyfdə 24 cüt gərsində tap batıram. 2 min. Da, Valodya. Bu Valodya. Da. Ya tibet et kalbasa resepti kaktan çıkar şu. İdi fırgın. Çöp oğlu. Değiştirmiyor lan. Göndermişsen bu bir tır. Keçen defa Rus küfkosu göndermişsen Magadan'a. Der zahama tutun Ruslar ye. Buna der bunun tadı neymiş be. Bir hafta de zengili başbeyim aparır ki onun reseptini de reseptini. Reseptini. Çocuğum maşallah bakırak iş yaxşı gedir, her şey əladır. Sen demeli defterini götürür yaz. Demeli bir tır gidecek Magadan'a tezden, bir tır gidecek Surgut'a, bir tır da gidecek Moskva'ya bir tane. Şan olmadı ki, ben haranı çattırırım, Azerbaycan'a çattırırım, Kazakistan'a çattırırım, Surgut'a çattırırım. Moskva'dan da İgır'dan sen gelin, iki defa bir tırdan bize gelin. Şöşü demeli iş gelir de, demeli iş koduna düşüp öz yolundan gelir, ona göre de tutuzdurmuşuz. İş görmeye lazım. Adam diye robot diyor. Az danış, denen tez olsun. Yap. Спонсор «Русский вкус». Фалакет. Nətər də vəziyyət? Nətər olacaq, beynimi xarab eləyib, beynimi xarab eləyib. Ya, nə olur? Sən qohumu yoxdur, şöşü. Şöşü. Sən onu sağa görə hörmət eləyirəm, ha, yoxsa başqa cür olar söhbət. Beynimi xarab eləyib. Orada yenə. Bayaq burada işləyirəm, əziyyət çəkirəm də, mən əziyyət çəkirəm. Gördüm orada durub, mən də hörmət xatirinə belə fitlə dedim ki, ay şöşü gəl bura. Daha pul verim, qaç oradan ürəyim susuyub da, ha. Qaç oradan bir soqdan, sudan al, içsin də, ha, qaqan içsin qohumunu. Ma deyir məndən məzələnsən, məni vurur eləyir, qaşqı çıxdı getdi. Tupoy deyə vurur eləyir, əcəb eləyir. Çünki sən manqolsan, tupoysan. Niyə? Elə soqun şirənin içindəsən. Bütün gün aç götür işdə, bu. Bunlar hazırdır, bunlar içmək olar. İçmək də olar, özündən evə də apara bilərsən, dost tanışına da verə bilərsən. Ham səndə fəlakət. Pomada ilə də, mənim xəbərim yoxdur. Pomada götürmüşsün ürəyin. Sağ ol. Pomada ilə ki, bunlar içmək olar da, mən nə bilim, mən nə bilim.
Hə, hə. Ay sağ ol. Sö, açdın. Deməli bir dəqiqə fəlakət bir butulka. Sö, maşından çıxacam bunu. Hə, maşından niyə çıxırsan ki? Sö, Sponsor: Qızıl Quyu Limonadları. Gəl çıx, dana, gəl çıx. Nə varın deyəməyə? Əzikdim. Yemək çox şey var. Hə. Nə bilim? Onsa həmişə də deyirik, axırda kebab zakaz edirik. Gör nə deyirəm? Turşunu qoy, turşunu qoy. Sən qəşən bir antrikot düzəl. Ondan sonra lülə, biraz lülə elə, biraz dana bastırması elə, biraz da balıqdan zaddan bir şey qoy, tez gətir. Gəl, yenini yeriyin. Ağzınızın dadını dəyişin. Gəl, sizə bir dənə toyuq cəhdirim ki, toyuq nə toyuq, marojna. Toyuq. Ana bunu, ölü də yisə dirilir, da bir səndə. Getir. Atam ki, xoşuma gəlmədi, pulunu vermə. Vermə də, şofa vermə. Hədi, Sponsor: Libro Toyuqları. Min dəfə demişəm, orada parkinq var. Maşınlar harada saxlayır? Orada saxla. Parkın içində niyə sürürsən sən bunu? Parkinq elə park deməkdir. Hə, adam olmadığında, sən adam olmadığında. Gəlsin, nə bu deyinə impressiv bir məsələ şey gəlsin. Nə günə qalmışıq ki, ay şəni, gəlmişik bu fəlakətdən kömək istəyirik. Ə, elə demə, ay şöşü, elə demə. Ə, baxma da, indi bu biraz başdan xarabdı, biraz tupoydu. Amma ki, arada onun da interesini, ideyaları zatları olur da. İndi onun ideyalarının orasını, burasını biraz rəndəliyib, oradan, buradan nəsə bir şey, hop, ortalığa çıxartmaq olur. Doğrudan deyirəm, bu tupoycada nə tər tupoy oldu, ə? Ə, sən deyilə, hər dəfə eyni sualı verirsən, şöşü. O, məsəl var, deyilər, uşaq yıxla-yıxla böyə. Ə, bu indi normadan artıq yıxılır. Və özdə yıxılanda abışını dalış da yıxılır da, uşaq yıxılan əntər yıxılır. Bu təfəssüsə dəyişir, hər dəfə. Elə 1, 2, 3, 4, 1500, 1600, 1700 at. Axırda o fəlakət əmələ gəlir. Mən deyirəm, o saçın burasını. Alo! Ay! Alo! Adın çək qulağımdır. Ay, fəlakət. Hə, salam vələküm. Pəmanı niyə demirsiniz, hə, gəlmiş? Pəmanı deyin ki, gəlmişik masalıya, mənim də xəbərim olsun, pəmanı deyin. Hə, fələkət, sən buradan ağırsan, yenə nə sülək-sülək gəzirsən buraları? Hə, yox, bu tupoyca, mən masalıdanam da, nə özüm, masalıdanam mən özüm. Nətər masalı? Xəbəri yoxdur, mən masalıdanam da. Nə oldu, hə, keçən dəfə Füzulidə olanını deyirdin, mən Füzulidənəm, nə bilim, Sabirabadda olanını deyirdin, Sabirabaddayam. Sən nə oldu, keçin Görsən, görsən, nətər elədi. Eşsən məni, mən deyə bilirdim, eşsən. Kəsən də dəqiqləşdirdim. Sən demə, mənim bu babam yoxdur, babam. Mənim babam, əsli bu, Füzulidəndir, eşdən, əsli Füzulidəndir. Bu nənəm də Qazaq tərəfdəndir, nənəm Qazaq tərəfdəndir, hə. Elə bil ki, onlar nə tərsə tanış olub, anam da mənim bu şeydəndir, bu Sabirabad tərəfdəndir, başa üstən, hə. Atam da düşür qaxa, başa üstən. Elə bil bunların hamısını qarışdıranda, elə bil mən masalıdan olurum, hə, masalıdan olurum. Amma belə lap dərinə geçsək, eşdən, İpək yoldan. Nə tupoy danışırsan, fəlakət. Niyə? İpək yolu adında rayon yoxdur, İpək yolu trasdır. Mən beynimi nəxara vermişsən. Elə bir İpək yolundan Astarıya gedirdik, çatdırmadıq, ola atın belində oldum da, orada çatdıramadım. Elə də ki, mən beynimi nəxara vermişsən, hara fırlatsan, hara fırlatsan, hamız o Azərbaycanlı yıxdana, hara fırlatsan, hamız Azərbaycanlı. Bu adam olub, yavaş-yavaş. O özü fikirləşdim, o hamız Azərbaycanlıyıq, o özü fikirlə. Oğulsan, fəlakət. Ona görə, mən sənə deyirdim, gedək fəlakətin yanına, bir gedək ona məsləhətləşək, deyirin, yox, tupoydu. Gənək qarışdırdım, indi mən haral oldum, o bayaq fizuri. Azərbaycanlı sanda nə fərqi var, Azərbaycanlı. Fəlakət, sənin bizə köməyin lazımdır. Kömək lazımdır, kömək lazımdır, onu sizə gəlmişsin. Mən onda Füzulidən oldum da, hə, bayaq o qarışdırdın. Biz gəlmiş yox boyda, yox, səndən kömək istəməyək. Kömək, qardaşın ölməyib o, kömək lazımdır. Problem var, qardaşın ölməyib o, bu nədir? Qardaşın ölməyib o, maşallah, mən beynimi nəxara verdim. Ona görə də gəlmişik ki, qardaşımız bizə kömək lazımdır. Qardaşın ölməyib o, qardaşın ölməyib o, yığın görünə ardadır, qardaşın ölməyib o. Qardaşımız
eləməsin. Allah eləməsin, ağzına gələn danışma, mən beynimi xarab eləmə. Mən sənin qardaşını zəmdə öləmə. Bir qovmudur, ya. Mən sənin qardaşını, mən beynimini xarab eləyirsən. Qardaşımız, yəni fəlakət, yəni səni yaxın bilib deyirik də biz. Hə, əziz bilirik, yaxın bilirik. O mənə də deyirik ki, qardaşımız. Hə, onda ipək yoldansan da nə səndə, hə? Adam o deyir qardaşıqdır, mən də elə bilə qovmuq, hə. Sən mənim qardaşımsan. Deyirəm axı, deyirəm ki, oxşuyursunuz mı? Oxşuyursunuz. Narahat olmayın, mən də bu gündən sizin böyük qardaşınız. Narahat olmayın. Mən də sizin böyük qardaşınız. Yox, sən bizim kiçik qardaşımız. Yox, yox, böyük yaxşı. Ay fəlakət, şöşü. Sən buna indi ola bilsin dedim, mən dediklərimi başa düşmədin. Sən bunu bir dənə öz dilindən, sənin o lüğətin var, o qəşəng-qəşəng sözlərdən yağdırırsan, ha. Dəlinin dilini dəli bilər. Xaç elə, o şirini başa saldığın kimi yox. Normalli sivil. Yəni, mənim şirindən nəyimə əksiydi ki, mənim şirindən nəyimə əksiydi ki. Ki, bama deyirəm ki, axsaqqala tələ qururuq, mən deşim bilirəm, ama axı, deyirsən axı. Qala gəl. Mən də deyirəm, bunlar nə qar, biz qardaşıq, dostuq. Qardaşıq, Şöşü, o qəşəng telefonun var, sənin video, zaqqı sənə var. Çəkim də. Sən çəkmirsən. Qala gəl. Sən mənim dediklərimi başa düşdün fələcə. Hə, başa düşdün, axsaqqala tələ qururuq. Ay, sağ ol, hala, indi dayanırsan burada, Ay, eşitirsən mi? Baba biraz qarnını belələ. Gözlərində biraz ay sağ ol. Hə, su. Kameraya bax. Kameraya bax. Şöşü sənə nə tərəf başa salıbsa, o qızmız. Hamısı danışanda. Yaxşı. Deməli, Aqsaqqalla gecə saat 12-dən sonra evdə görüşəndə mən idim, Aqsaqqal idi, Şəmi idi, Şöşü idi. Ay, su toy idi. Ay, nə Şəmi, nə Şöşü. Orda qız olub, Aqsaqqal olub, sən olmusan. Hə, tələ qurmaq söhbəti danışım. Eşitirsən? Deməli, Aqsaqqal qızı götürdü. Qızı götürdü, gəldi evə, hə, qızı götürdü, gəldi evə, qayıtdı qıza nəsə, şey, rus dilində tərbiyəsi söz deyəndə, mən də rus dilində bilmirəm axı, mən də rus dilində bilmirəm. Qayıtdı ki, saat 12 keçmişdi, qayıtdı ki, gəl, 12-dən sonra kinolar olar, 12-dən sonra kinolar olar, ona baxaq, hə, sonra elə, Aqsaqqal qayıtdı ki, get, işığı söndür oradan, işığı söndür. İşığı söndür. Mən də getdim işığı söndürdüm. Gördüm ki qaranlıqdır. Gördüm qaranlıq. Dedim qız qorxu eləyər. Qız qorxu eləyər də. Getdim şamı götürdüm. Başladım qaranlıqda şam yandırmağa. Hə. Şamı yandırdım. Elə Aqsaqqal mağa qayıtdı ki, Rusca mağa qayıtdı ki, şeydir. Tretil işdir. Mən də rus dilində bilmirəm axı. Mən də rus dilində bilmirəm. Hə. Sonra Aqsaqqal qayıtdı mənə deyir ki, rus dilində mənə deyir ki, idi. Ha, yaxşı. Mən də rus dilində bilmirəm axı. Mən də rus dilində bilmirəm. Yaxşı, çəkdin. Sonra elə Şəmi ilə Şöşü ilə görsəndə mənə qayıtdı ki, Aqsaqqala tələ quraq. Ay, sərdana. So, çəkdik. Əla, bax, çəkmişik. Amma gedib orada burada demək ki, Aqsaqqala tələ qururuq. Hə, narahat ol. Bir dənə sən bağışla, Şəmi, narahat elə. Eşidirsən? Bu Aqsaqqala tələ qururuq da, Aqsaqqala tələ qururuq da. Sən gedib orada burada ağzına gələni danışarsan, bir dənə eşidə qulaq as. Telefonda zadı birdən deyəsən, fəlakət söz bizə qoşulub demə, ha, biz qoşulub. Yaxşı, sən də demə. Yaxşı, fəlakət, sən də demə. Şöşünün yanında da hər söz. Gəlibsən, Aqsaqqal. Bilir, hara bizi çağırır. Aqsaqqal. Utqa mutqa yoxdur. Burada, səndə olur da şuluq işlər. Polis, molisə çağırırıq. Ha, mən sizdənəm, burada torba çıkayım, neyiniyim, nəsə velə-velə işlər görüm. Eşdirsən mi? Ha, nədir, sözünüzü deyil. Heç kim yoxdur. Məsələn var idi, o video məsələn. Ha, bas da, yenə gəlmişsin, şantaj, montaj yox, sənin. Ala bax. Video, bax, xalq şahidləri var, sənin bugünkü gündə üzünə duracaq insanlar. Səsini aşağı elə, səsini aşağı elə. Bax. Tərbiyəsi söz deyəndə, mən də rusunda bilmirəm axı, mən də rusunda bilmirəm. Qayıtdı ki, saat 12 keçdi. Nə olsun, hə? Mən də deyirəm, nə şahid, fəlakətdir, hə? Hə, buna heç atası inanmır ki, bunun belə oğlu var. İndi mənə, bunun sözünə kimi qalacaq? Nə sən? Ay, Aqsaqqal, bu gün sən başa düşmürsən, niyə ucəli? Ay, biz sənin yaxşılığını istəyirik, biz istəyirik ki, o video yayılmasın, o videonu silək, nə bilim, içində qalıbsa. Şəmi, şaşır, yaxşılıq ayrı-ayrı şeylərdir. Siz heç vaxt yaxşılıq gəlməsiniz. Sənin bığına yaraşmaz, ey Aqsaqqal. Biz səni Aqsaqqal tutub gəlmişik ki, qohumlarınıq da biyavır olmayasan. O videonu YouTube-a qoysalar, rüsvay olasan, lazımdır sənə. Sənə bax yaraşar, sənin nəvələrinin o sinif yoldaşları desin ki, babanın videosu çıxır. Yaraşar sənə. Mənim onsuz da bu nəsildə nəvə nəticə, bu axırıncı toyda göbək rəqsi oynayandan sonra nəsildən siliblər. Ona görə mənim üçün fərqi yoxdur. Nə var odur, yaxşı eləm. Bir dəqiqə deyirəm. Bundan sonra da eləyəcəm. Eləyəcəm. Sənin gələcək. Bir dəqiqə gözlə.
Kimə yığır? Hə, ağsaqqal. Narahat olma. Kimə yığır? Az. Gələ ərinlə danış. Ala. Səsindən tə. Ə, tanıyasan səsindən deyə bilmir tülkülüyə qoyur. Alış, bəlkə də. Alo, dedin konturum gedir. Da. Drasti. Kim? Tanımıram. Kim deyə? Ə, danış, da tanımıram nədir? Na uşağı. Uşaq nədir? Mən uşağın zadım yox. Bunlardan tapırsan. Hə, satıldı. Hə. Ha. Başa bilsən nə var? Yaxşı eləmişəm. Uşaq da mənimdir. Gətir qaytar uşağımı. Uşağıma baxacam. Ha, uşaq mənimdir. Başa sən mənim uşağımı oğramsan. Mənim uşağımı qaytar, səni polisə verəcəm. Hə, bir yerə verəm. Hardasan? Bel. Hə, deyən görüm. Sən yandırasan. Hə, deyən görüm. Hə, atalar yaxşı deyir. Hə, yalançı elə dedi, doğrunun bağrı patladı. Sən nə sürtük adam? Baxmaq istəyirəm, uşağımı istəyirəm. Səndən pul istəmirik. Şirinlik istəyirik ki, o videonu siləy, tutaq. Hə, 150 min şirinlik yox. Şirinlik yox, Mesita konfeti, mumu konfeti. Yedin, sordun, ağzın şirin oldu. Hə, biz sən balaca uşaqlarıq, mumu konfeti. Qulaq as görmə. Sən, ay, bığın var, saqqalın var. Ay, adına saqqal deyirlər. 150 minə görə sən o şeyləri ki boynuma götürürsən. Pü sənin sifətinə. Pü. Dolaq saqqal ol. Sənin o qardaşın var, ha, İrandan gəlmiş qardaşın. Bax, o nə deyəcək bu söhbətlərə, ona tər baxacaq. Qardaşım, qardaşım, onsuz da əmim oğlanların o videosu çıxmamışdı liftdə. Ondan sonra o qardaşımla da danışdım. Yaxşı eləyən, bundan sonra əlimin içindən gəlir, yenə eləyəcəm. Sənə sözüm yox. Nə istəyirsiniz eləyin. Yaxşı, Şəmi, mən bilirəm nə. Mən o videonu YouTube-a qoyum. 30 milyondan oyana prosmotur olsun, sən də bax. Elə elə, yap. Ləhlülülü, lühlülülü, ləhlülülü, lühlülülü. Salam. Yox, yox, mən deyiləm. Ha, yaxşı mənəm. Kimdir? Ha? Hansı bankdan? Hani neçəsidir ki bugün? Ha, nə olub, 15 gündür də gecikdirmişəm. Elə deyirsən, elə nə olub? Nə qədərdir? 445 manat. Ha, 445 manata görə mən bayda axsaqqa kişi adam zəngirik narahat eləyər. Neçə kişisə? Vermirəm, vermirəm, yoxdur. Yaxşı eləyirəm. Yaxşı eləm, veteranam, pulum yoxdur. Haradan verməliyəm mən pulumu? Ha? Yaxşı eləm. 60-am sizə. Geçən işə danışma. Sabah gedib ölərəm, onu da görərsən. Zaminim, zadım da yoxdur. Öləcəm, nə eləyəcəksən? Heç kimdən ola bilməyəcəksən. Yaxşı eləm, ölürəm. Ay, özümü hiss elədim. Alo, alo. Ağsaqqal. Ha? Nəyini? 2 gündür yatmamışam sənə dərdini. Yazıq adamsan, ağsaqqal adamsan. Ləkəliyərlər səni. Gəl gedin, ver pul onları, razılaşdıraq onları. Heç danışmasın da sənin haqqında da. Hər dəfə baba belə eləyirsiniz. Mən gəlirəm istirahat eləyim, gəlirəm özümü bir balaca cavan hiss eləyim, gəlirsiniz pul ver, nə bilim, torba çək, ağsaqqalı tutduraq, bəs də. Ara nə cavan, sən Şəmi ilə Şoşunu tanımırsan, bunlar sənə ləkə yaxarlar, ha? Nə bilim, ana deyərlər Alifonsdur, bilən telefonla SMS-dəşir, görüşür, nə bilim, lap deyərlər əvvəllər qadın olub indi kişidir. Giz giz aşma, ağzıma gələn aşma, mən o da kişiyəm, qadın olub kişi olub. Ala yaxşı, ala bax, burada bütün nə pulun var hamısıdır. 30 min puldur. Hı. Apar bunu ver Şəmiyə, denən sənin bığından gəlsin. O, mənə elədin, trox istəyirlər. Manat, zat, dolu. Hər şey, nə var buradadır? Evri var. Ha, denən, ama, əstən məni. Denən, postunlar, özüm bax. Hamısını sildirirəm, kasetada, diskini. Yanımda postunlar. Hamısı YouTube'da, hala hamısını. Narad olma, aksakal. Elə, sən də maşenliksən. Peklə baş. Şirin, bax, 5-ci dəqiqədə gec gəlsəydin, Ağsaqqalın o videosu var idi, ha. O videonu biz ucaya yerləşdirdik internetdə. Sənin bəxtin gəldi ki, sən vaxtına gəldin, çatdın, bu haqqı hesabı da vaxtında verdin bizə. Çünki Ağsaqqalın videosu internetdə çıxsaydı, o heç o videozat lazım deyir. O videonun altında o komentariyalar yazılır, ha, o Ağsaqqalı söyəcəkdilər, ha. Onun, ay, nə bilim, da o söhüşləri demirəm də. O elə onun üçün bəs idi. Sən bilirsən ki, bu Ağsaqqal bir qızlara pul xərcləməyi xoşlayır. Bir də sən, ağsaqqal tanımırsın. Sən mənim sən nə deyilən, ay Şirin? Sən mənə deyirəm, ağsaqqal bu pulları verəndə halallıq verdin. Ay, qarışdan, elə şey olar, əlbəttə verdin. Adam gərək maşin istifadə eləyəndə, şantaj deyəndə halal qazanır. Həmin mən çəkir, həmşə halal pul qazanır. Yəni, o halallıq lazımdır. Yəni, bu, ağsaqqalın bir dozaqanı. Bə,
Aksakalın videosunu biz indi uşaq deyirik ki öz telefonumuzda gəzdirək ya nə bilim diskə yazıb evimizə qoyaq. Biz bilirik ki o biraz qalmaqallı söhbətdə. Ona görə də video daverinin yerdədir. Atmışıq fəlakətin telefonuna, qoymuşuq ora. Fəlakət işin yoxdur bu videoyla. Qoy qalıq. Rüşvət 2014. Hayat can. Can çək. Çək bunları. Çək. Rüşvət xorlar. Çək hayat. Durub çək. Çək bunların hamısını. Yeyinlər. Pulları yeyinlər. Rüşvət xorlar. Maşenliklər. Maşenliklər yeyinlər. Bax. Ağzlarında pul. 100 dolları yeyinlər. Çək. Hələ var. Polis. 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 Rüşvət. Pullar. Yeyinmiş pullar. Yeyinti yedir. Ne olur? Burada yeyinti yedir. Yeyinti. Oturaq düzəməli söhbətimizə çocuk pulları yığ. Davay, davay. Yedilərini də qaytar. Yaxşı, dana yaxşı. Aksaqlarımız var. Çay, hayat, durun. Onu yola sal, onu yola sal. Aksaq qal. Yaxşı, ne olur? Salmasan səsini ulaşma, ne olur? İki kişisən, ha? Rüşvət xor, nə bilmə, kamerada da nətər gətirir. Buyur, yola saldın mı? Ha, kamera çəkən gedir, Müslümün toyuna gedir. Mən də burada da varım. Yaxşı, aksaq qal, hay aksaq qal. Gəl, oturaq bir yerdə, sivilizovunu qaydada söhbətinizə... Azam, mən azam, mən antrikot. Salisini salat, pomdofiya, pendir. Yaxşı, yaxşı, gel, şöşü aparım. Səni mən bir dənə yeyib isəni verəcəm. Aksaqa turp yiyirsən? Yox. Aç da bunu da. Mən uşaqlıqdan barbarist soxu xoşlayıram. Hə, nuş olsun, aqsaqqal, nuş olsun. Barbarist göy, aqsaqqal, qızıl quyu, qızıl quyu suyudur. Ha, qızıl quyunun barbaristi, hə, nədir bu, feyqoqdur. Düz deyir, barbaristi. Fikirləşib qoyub, barbarist nədir? Hə, düz deyir, mən şöyük ki, düz deyir. Aqsaqqal, nuş olsun, nə hədə dadı? Çox qəşək, çox dadlı, mən barbarist soxu xoşlayıram. Bu qırmızı olur, tatlı bunun tərxunu var, bunun istəsi var, bunun nə bilim feyxuası var. Səzəm, hamısını səzəm, siz üçün. Hamısını sən üçün gətirmişəm. Aksaq qal, aksaq qal. Bir dənə bu rus kimi kustan yiyin. O SSR-nin vaxtı rus kimi kust var idi ha. Bax, təmiz onlandı, bir dənə dadına bax. Bax, 60-cı illərdən qalan dad. Bu yeyib içməyə görə sizə təşəkkür edirəm. Aksaq qal, borcumuz var. Aksaq qal, sən bizim qıraq adam deyirsən, bizim qohumsan, bizim aksaqqalımızsan. İnanırsan? Sən mənə dedi ki, aqsaqqalın bir balaca problemi var. Gəl gedək o məsələni həll edək. Mən biləndə ki, sənin videon yayılıb. Sakit də, biraz sakin olun, ha? Video yayılıb. Video sözünü yavaş da demək olar, hamı eşidəcək. Burada qırağa dedik ki, sənin videon yayılıb. Bəli, bəli. Dedim ki, Şəmin, gəl gedək, qoymayaq onu yayılsın, hə? Yoxsa bizim aqsaqqal bir yabır olacaq. Sağ ol, sağ ol. Siz ki, belə hər şey... Amma gəlir şantaj, montaj deyiləriniz də, yəni... Mənim də əlimdə indi belə söhbətlər olmasaydı. Aksaqqal. Bəli. O şantaj sözü, yəni qədimi sözdür. O ondan istifadə eləmirik. Biz indi şantaj deyəndə ki, şirinlikdir. Yəni o da şi ilə başlayır, bu da şi ilə başlayır. Mənim adım şi ilə başlayır, Şəmin adı şi ilə başlayır. Ha, nə olur? Atalar misalı var, aksaqqal. Ha. Bir içməmisən qızıl quyu, hardan biləsən gəlib suyu? Ay sağ. Bir yeməmisən rus kifkus, harda da səndə o Haqdır. Ay sağ ol. Sonra deyir o şey, soğan yeməmsən. Bəb, soğan hanı? Gəl sağ ol, kişilər oturur söhbətləyir. Bir dikəndə söhbət eləməyəcəyik biz burada. Ədə alakən. Olmadı ki. Yaxşı, sən ciz-ciz danışmayın. Bax, atalar, matalar. Mənə konkret nəyə yığışmışıq bura? Məqsəd. Bu yeməklə yenə başmalladım, hop-hop, nəsə şey edir. Aqlaq var. Yeməyindən ye hələ, yeməyindən ye bir onun dadına bax hələ. Gələcək də bu... Ağrı bə, bir qoy biz də bir içi qutunu çək də ondan. Aqlaq qal. Ha. Nə başın ağrıdaq? Deməli, o video məsələsi var idi, ha? Ha, ha. O video məsələsi... Yavaş da video sözünü... Sağ ol. O telefonda olan o söz söhbət var idi, ha? Sağ ol, ay köşü, toyunda. Duz ver. Telefonda olan o söz söhbət var idi, ha? Ha. Başa çıxdığında hansını deyirəm. Ay sağ ol, onu indi belə eləyidik. Deməli, biz həmin videonu özümüzdə yox eləyirik. Özə, yəni o video bilirsən də, biri var o qızlarla olan video. Yəni qızlarla orada mazaqlaşırsan, oynayırsan, kartmarsan. Da yavaşda bildik, billə, mən olmuşam orada, hər şeyi bilirəm. Plus, ələ üstəlik bonus kimi bizim bu qardaşımız, fəlakət qardaşımızın çıxışı var. Sənə bax. Gitsənsən, o bonus monusa sayılmır. Şahitlik eləyib orada, sənin yanında o... Əçi, o şahiddən məndə də var, tosunu kopyası. Bax elə bundan, bax, ala, bundan şahid ol, ara, ala bax. Play-ə bas. Oy, o da mənəm ki, hə? Nə vaxt çəkmişəm? Bəs nə bilirdiniz, hə? Şəmi var, hə, Şəmi. Şəmi, şöşür,
Ay fəlakət. Ay sən biz tərəfdən, sən o tərəfdən, sən konkretləşdirə çıxıb gedər. Eşlisən? Özüm belə şey elədim ki, qohumlar arasında narahatçılıq olmasın. Mən də tarazlığı saxlayıram, narahatçılıq olmasın. Sən ha vaxt bizi yaradasan. Deyəndara narahatçılıq olmasın. Sakit. Gəlin indi dalaşmayaq. Da indi fakt o video sayılmır. Yaxşı yadıma elə videodan söhbət düşmüşkən. O səndə telefondakı o sarı saç qızdı yoxsa qara saç qızdı? Hansı sayılır bizəm ya? Məndə qara saç da aqsaqqal. Qara saç. Ay mən niyə soruşuram? Çünki bir dəfə də videom var idi. Orda sarı saç qızdan elə qoz sındırıb yerdim. Nə edirdim? O videoda yazılmış aqsaqqal. Ola bilər. Sən bu qızdan sayılır. Cavanlıqdan cavanlıq. Hə, aqsaqqal. Bəli. Nağayırıq, nətər eləyək? O pul zat söhbətlərin yaddan çıxar. Yox, yaddan çıxar da pul söhbətlərini. Sən belə eləyək də, hə, yəni buna barter deyirlər el arasında. Sən öz videonu silirsən, biz öz videomuzu sildik. Nə biz səni tanıyırıq, nə sən. Oluruz kimi. Çox, çox qəşəng, xoşuma gəldi. Siz o videonu bir silin, mən də indi bunu silin. Bir yenə də yiyəcək bir rus qıfqıstanmışdan. Vur bura. Sağ ol. Mən deyəndə ki, aqsaqqal bizim adam. Paraçat. Çıxart o videonu poz. Çar o aqsaqqalın videosu var idi ha. Hə, o videonu aqsaqqal. Sən də hazır qoy. Ha, narahat olma. 1 2 3 deyən kimi hamımız hazırıq. Onu elə çəkən kimi eşitsə, çəkən kimi dedim yadda qalsın deyə burada delik var, onu basmışam, delik basmışam. Nəyə basmısan? Nəyə basmısan? Burada yadda qalmaq üçün bu təzə telefonlarda burada şey çıxıb yazılır delik. Yəni yadda saxlayın, mən də yazdım delik. Sən hava pozmusan? Onlar qulluq eləyir. Qoysa deyirəm, deyil eləmcəm, deyil. Qulluq eləyir. Sakın sizi yaradasın. Kalmasa ye. Sana qulluq eləyir. Gir o papkaya deyil. Gir o biri papkaya, gir o biri papkaya. Yox da şoşu. O papkada deyil eləmcəm, ben ətər yoxdur. Papkaya deyil eləmcəm. Bir de gidiyorum, bir de gidiyorum. Aksak kal. Deyirəm, təsadüfə bax, qaq razı onunla pozacaydıq bu videonu. Hayat, hayat. Ay, sağ ol. Çıxart sən də poz görəm o videolarını da. Yox. Hara pozlar, var videonu. Aksak kal. Deyirəm ki, sənin videonu pozdu. Bir dəqiqə. Çıxart sən, yox. O videonu pozmaq üçün mənə, yaxşı da indi insafla danışaq da. 300 min manat verirsiniz. Mən üzəyəcəm, o videonu pozdum. Aksak kal. 300 min manat və salam. Aqsaq qaba, sizin bu gün bir saat vaxtınız var. Bir saata pul gəlsin, mən bunu yoxsa aparım. Polis! Polis! Rüşvət alın qaldı! Aqsaq qal! Ha, eşdi sən, deyəsən o videonu pozmuşam. Əşdi polis! Polis! Rüşvət alınlar! Ay polis! Vardır hər bir yerdə hörməti, tapdı şəmin şaşıb dalakəti. Yıxsın qohumlar, qardaşlar, cavınlar, qocalar, taytuşlar. Yenə mindir olay hər mövsümdə Yanar da yaşar da ya da şəhərdə ATV edəcəkdir bunu sizə görə Baxsın hər kəs gülə gülə Qar söhbət qızlardan gedir Bozbaş Pictures təqdim edir Bozbaş Pictures təqdim edir Bəli söhbət bizlərdən gedir Bozbaş Pictures təqdim edir Bəli söhbət bizlərdən gedir Bozbaş Pictures Elad, mahnı maniyyəçiyə verərsən. Satılmır o. Elad, qalq. Əbrəndə, yuxarıya, qalq.